Qələmin müqəddəs vəzifəsi xalqın xoşbəxtliyi yolunda xidmət eləməkdir. Bu ola gərək hər bir qələm sahibinin amalı. Yenə ziyarətinə gəlmişəm Mirzə. Hərdən belə olur axı bilirsən. Redaksiyada yersiz mübahisə düşəndəmi? Yazı ürəyimcə alınmayandamı? Nə bilim? Cəmiyyətdə mətbu sözə saymazlıq görəndəmi? Peşəmdən, məşğuliyyətimdən məyus oldum. Bax, onda gəlib sənə baş çəkməyə ehtiyac duyuram. Hərdən otururam və papağımı qoyub fikirləşirəm. Öz-özümə deyirəm, ay rəhmətliyin oğlu, axı bu müsəlmanlardan nə istəyirsən? Sonra öz-özümə cavab verirəm ki, vallah heç özüm də bilmirəm ki, nə istəyirəm. Lal olayım Allah, nə səmər hasil olacaq bu sözlərdən? Kimdir sənə qulaq verən? Kimdir məcmua və qəzet oxuyan? Qulaqlar kar, gözlər kör, zövqlər məhv. Kimdir eytina eləyən sənin həcv və məsxərənə? Sən ha yaz, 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 yaz. Süleyman Tağzadə 56. Evə gələnə qədər bütün yol boyu bilirsən nəyi xatırlamışam Həmidə. Deyərsən bilər. Tələbə yoldaşlarımızla Şuşaya getməyimizi. Bizi rəhmətli İsmail dəvət eləmişdi. Yadında olar, əvvəl Gülalbıda dərs deyirdi, sonra köçdü İrəvana. Əlbəttə yadımdadır. Məşədi Məmməd ağanın oğlu. Şada ilk tamaşa qoyanlardan biri. Bizim elə Qori'dən Tiflisə, Tiflisdən Yevlağa, Yevlağdan Şuşaya getməyimiz də bir tamaşa idi. Gənc idik.
Nəzəhəbəz, nikbi. Nə zarafatlardan doyardız, nə də gülməkdən usanardız, hə? Qatara minər minməz bir Şuşalı ilə də tanış olduq. O da evlərinə gedirdi. Belə xoş sima, ziyalı bir adam idi. Yaman da söhbətçili idi. Bizdən elə xoşu gəldi ki, Şuşada evlərində bizi qonaq da elədi. Amma hayf ki, adını xatırlaya bilmirəm. Təəssüf ki, tarix də həmin adamın adını saxlamayıb. Eləcə imzası məlumdur. Şuşalı bir kəs. Tərcüman qəzetinin 1887-ci ilin iyulunda çıxan 20-ci nömrəsinə seminariya məzunlarının həmin o Şuşa səfərindən yazıb. Bu gənclərin ağıl və hissiyatı, fikir və inamları o qədər xoşuma gəldi ki, belə gənclərin yetişməsinə şükür elədim. Müəllif yol yoldaşlarının arasında Məmməd Quliyev də qeyd eləyir. Bu, gələcək yazıcı publisistin soyadının mətbu yazıda çəkildiyi ilk hadisədir. Düzdür, hələ imza deyil, amma hər halda. Şuşaya dərhal vuruldum. Şəhərə, adamlarına. İsmail bizi şairə Natəvanın görüşünə apardı. Möhtəşəm qadın idi həqiqətən. Xan qızı idi. Gör o çağlar mənim ağlıma gələrdi ki, gələcək həyat yoldaşım da Şuşalı olacaq. Özü də xanzadə. Pənah Əli xanın kötücəsi, iticəsi, Həmidə xanın Cavanşir. O çağlar Şuşalı qızların çox sözünü xanzadə kimi aparırdı. Biz yalan olmuşduq. Məhəmməd ağa deyirdi ki, Şahtaxtıda o vaxt hamı özünü şahsadə bilirdi. Cəlil, görürsən Məhəmməd ağa indi özü necədir? Son vaxtlar səhhəti heç yaxşı deyildi. Dükkanı vardıq. O məndən 20 yaş böyükdü. Məhəmməd ağa Şaxtaxtınski Mirzə Cəlilin yol göstərədi və xeyirxahı olmuşdu. İstedadına inanmış, Tiflisdə qalmasını, özünün müdürü və redaktor olduğu Şərqi Rus qəzeti üçün hekayənə vistik eləməsini, yəni feliyeton yazmasını o təkid eləmişdi. Bu hadisənin baş verdiyi 1903-cü ilin noyabrına qədər Mirzə Cəlil özü üçün hekayələr yazmaqdan əlavə Rus dilli Kaspi və Kafqaz qəzetlərinə İravandan 2-3 korrespondensiya göndərmişdi. Vəssalam. O özü də öz jurnalisti stajını həmin iddiasız müxbir məktublarından hesablamırdı. 1904-cü ilin yanvarında Şərqi Rus qəzetində çıxan Poçt qutusu hekayəsindən başlayırdı. Bilirsən, Məhəmməd ağanın mənim boynumda iki səbəbdən haqqı var Həmidə. Birinci ona görə ki, o məni Şərqi Rusa gətirməklə qəzet dünyasına daxil elədi. İkinci ona görə ki, mən onun yanında Ömər Faiq kimi dəyərli bir insanla tanış oldum. Yoldaşlıq eləyib, Molla Nəsrəddini bina elədik. Bütün şərqə səs saldıq. Bəs onu niyə demirsən ki, bizim də tanışlığımızın dolayı yolla səbəbkarı məhz Məhəmməd ağa özüdür? Əgər ondan sizə qalan mətbə olmasaydı... Və sən atanın əl yazmalarından kitab buraxmaq fikrinə düşüb, Məhəmməd ağadan bizə qalan mətbəni aramasaydın. Siz də rəfiqəmin evində mənimlə görüşə gəlməsəydiniz. 1905-ci il oktyabrın 13-də baş vermiş həmin görüşü Həmidə xanım öz xatirələrində yerli yataqlı xatırlayır. Hətta Mirzə Cəlilin ona müsəlman qadınların xeyriyyə cəmiyyətini yaratmaq barədə təklifini də. Maraqlıdır. Mirzə Cəlil öz xatiratında bu görüşə bir sətir də olsun yer ayırmayıb. Amma Həmidə xanım, qonaqların o axşamki ovqatını belə unutmayıb. Sən yaman qaşqabaqlıydın. Az danışırdın.
Ama Ömer Faik şen idi deyip gülürdü. Kimdi gülürsün? Ay, Faik efendi. Selam aleyküm. Değiller yaşa adam, öz sözünün üstüne gelip çıkar. Buyur, buyur. Hoş geldiniz. Buyurun. Hadi. Benim gıybetimi eliyirdiniz. Gıybet niye? Bir tarifi değiş, gıybet. Mətbəğimizden danışırdık. Tiflis'te ilk defa sizin ikinizi bir günde gördüğüm o akşam yadıma düştü Faik efendi. Ha, o vaxtdan düz 25 il geçib. Bəli, bəli. Bir yiğidin ömrüdür. Mən gedim çay getirim. Bir mollanın ömrü. Yaxşı, yaxşı. Bir igid mollanın ömrü. Mən də mollayam, siz də molla. Amma mən müsəlman qardaşlara deyirəm. Ey müsəlmanlar, gözünüzü açınız, mənə baxınız. Amma siz mollalar deyirsiniz. Ey müsəlmanlar, gözünüzü yumunuz, mənə baxınız. Molla Nəsrəddin Sani. Şərq tarixinin ikinci Molla Nəsrəddini belə molla idi. Bu məcmuyə bütün türk və İslam aləmində ilk satirik mətbuat nümunəsi oldu. Çarrizmin və qərb imperializminin müstəmləkəçilik siyasətini, xurafatı, ictimai naqislikləri, sinfi, milli, dini, cinsi ayrı seçkiliyi satira ateşinə tutdu. Nəinki Azərbaycan xalqının, onun bütün dil və din qardaşlarının cəhalət yuxusundan silkinib ayılmasına, onlarda insani ləyaqət və milli azadlıq hisslərinin alovlanmasına xidmət elədi. Jurnal Azərbaycan Türk ədəbi dilinin xalq dili əsasında cilalanmasına təkan verdi. Öz ətrafına dövrün görkəmli publisist, ədib və şairlərini topladı, ictimai fikir tariximizdə mühüm rol oynayan Molla Nəsrəddinçilər məktəbi yaratdı. Öz səhifələrində felyeton, pamflet, oçerk, məktub, səyahətnamə kimi janrlarda yazılar dərc elətdirərək Azərbaycanın ən qabaqçıl publisistika meydan oldu. Molla Nəsrəddin məcmuəsinin müdiri və mühərriri Mirzə Cəlilin cəsarəti çoxlarını qıcıqlandırırdı. Onu gah çar senzorları, gah mürtəci din xadimləri, gah qoçular, gah bəyxanlar, gah da elə öz həmkarları təhdid eləyirdilər. Bu yaradıcılıq və mübarizə tarixçəsi qısa fasilələrlə 25 il davam elədi. ...25 yaşında dünyasını dəyişənə cavan getdi, nakam getdi deyirlər. Buna kocaman Molla Nəsrəddinə necə aid eləmək olar, ha? Gəlir. Deyəsən, səndə söz var, Faik əfəndi. Qanını qaratmaq istəmirdim. Amma bu dəfə vəziyyət çox qəlizdir. Görünür, məcmuəni sənin əlindən alacaqlar. Onsuz da gözləyirdim. Artıq bir ildən çoxdur ki, bunun üçün əlləşirlər. Maarif komissarlığına təzə ilə məktub yazıb. Bizim oradakı dostlardan biri fürsət tapıb üzünü köçürüb. Yenə Kişmişov, yenə Qaraxanov, yenə Varantsov Daşkov. Yox, həmin məktubda bu familiyalardan heç biri keçmir. Müəllif Azərbaycan Seseri Qlavletinin Ədəbiyyat və Nəşriyyat İşləri üzrə Baş İdarənin Sovet Senzurasının müfəttişi Flankəsovdur. Adresatsa Azərbaycan Seseri Xalq Maarif Komissarlığının sektor rəhbəri Bukşbandı.
Sadəcə olaraq bunlar inqilabdan qabaqçı çar senzorlarını Mirzənin yadına salır. Tiflis erməniləri Kişmişovla Qaraxanovu və çarın Qafqaz canişini Varantsov Daşkovu. O bu yerdə daha bir ermənini, Xaçaturovu da xatırlaya bilərdi. Kişmişovla Qaraxanov məhz onun qəzetində, Mirzə Cəlilin öz sözü ilə desək, Türk mətbuatının ziddinə böyük bir kampaniya açmış və Bakıda çıxan Həyat qəzetini Qafqaz canişininə bağlatdıra bilmişdilər. Size ne oldu belə? Həmidə xanım, siz rus dilini bizdən yaxşı bilirsiniz. Əlbəttə. O, Urus Əhmədin qızı. Hmm. Bizim atalarsa Türkiyə sayı adamlar edilər. Əhməd bəy Cavanşir Rusiyada oxumuş ilk Azərbaycanlılardan idi. Dövrü üçün fərqli düşüncə və davranışlarına görə Qarabağ kəndliləri ona Urus Əhməd bəy deyirdilər. Molla Nəsrəddin məcmuəsinin vəziyyəti heç yaxşı deyil. Qeydimizə qalırlar. Əzrailin balasını istəmirəm, mənimkinə dəyməsin. Cəlil Məmməd Quluzadə məcmuənin tək xozeynidir. Xozeyn o? Molla Nəsrəddin indi Məmməd Nəsir olub, qalanı bir həsirdir. İdarəsində bircə dənə də olsa komünist yoxdur. Bu ki, yalan deyil, Mirzə. Vardı hər yarağımız, çatmırdı saqqal darağımız. Heb yox, elan verərik, o da olar. Amma inqilabdan qabaq şəksiz böyük xidmətlər olub. Bu yeri ilə razısan, Cəlil. Biz onlara inqilabdan əvvəlki yadigar kimi lazımdıq, Faiq əfəndi. Əntiq əşya kimi. Molla Nəsrəddinə yeni dövrdə yer yoxdur. Darıxma, onu da yazıblar. Redaksiyanın əməkdaşları başda redaktor özü olmaqla siyasi nöqteyi nəzərdən geridə qalmış və savadsızdılar. SSR-nin və imperialistlərin daxili və xarici siyasətindən pis baş çıxarırlar. Deyəsən, bizə yenidən dərs öyrədəcəklər, hə? Hazırlar Şəmidə. Moskvaya gedirik. Qırmızı professorların institutuna. Molla Nəsrəddin qırmızı çalıma bağlar. Onlar qırmızı molla. Sovet hökumətinin Molla Nəsrəddin jurnalını həqiqətən qızartmaq fikri var idi. Amma o buna Molla Nəsrəddinin özü olmadan başlayacaqdı. Qlavlitdən Maarif komissarlığına ünvanlanan məcmuəyə barədə məlumat vərəqində sərt ifadələr yer alırdı. Güya Molla Nəsrəddin fəhlələr arasında sevilmir, oxucusu azdır, fəhlə müxbirləri yoxdur. Məcmuəyə bir neçə köhnə dırnaqarası felyotonçu və istedadsız jurnalistin girovudur. Yalancı müxbirlər Sovet mətbuatı adından öz şəxsi maraqları üçün istifadə edirlər. Jurnalın karikatura və şəkilləri siyasi laqeydlik nümunəsidir. İstedadsız rəssam Əzimzadə və onun oğlu sinfi mübarizə dövrünün mənzərəsini verə bilmir. Senzor müfəttiş təklif edirdi ki, jurnalı bu bataqlıqdan qutarmaq üçün yenidən qurmaq, rəhbərliyini dəyişmək, sərbəstliyinə və yarım rəsmi statusuna son qoyaraq, onu ya kommunist, ya yeni yol qəzetinə tabi elətdirmək, yaxud da mübariz Allahsızlar cəmiyyətinin orqanına çevirmək lazımdır. Söz vaxtına çəkər. Ötən il bu vaxtlar mən mərkəzi komitəyə ərizə yazıb, məcmuənin adının dəyişdirilib Allahsız qoyulmasına, Allahsızlar cəmiyyətinə verilməsinə etiraz edir.
Onda məni eşitdilər və bu ilin yanvarına can məcmuəni çap eləməyə icazə verdilər. Mən ümid olma, Mirzə. Bəlkə də kim bilir, yenə ötüşdü. Yox, Faiq əfəndi. Bu həna o hənadan deyil. Və məcmuəyə komünistlərdən ibarət daimi redaksiya heyəti yığıb, başına da komünist redaktor qoymalı. Deyirsiz indi yaşımın bu vədəsində gedim onların firqələrinə ərizə verəyim. Mən həmişə düşünmüşəm ki, qəzetçinin firqə mənsubiyyəti olmamalıdır. Bu ona hər haqqı yazmağa mane olar. İndi onlar Molla Nəsrəddinin rusca buraxılmasını da istəyə bilərlər. Bəli, bəli. Sən də buna qəti təəccüblənməməlisin. Necə ki İranda məcmuəni farsça buraxmağını istəmişdilər. Yadındadır, Cəlil? Əlbəttə. Elə şey yaddan çıxar. 1920-ci ilin iyununda Azərbaycanda Sovet hakimiyyəti qurulandan ay yarım sonra Mirzə Cəlil onun həyatı üçün narahat olan qardaşı Ələkbərin məsləhəti ilə ailəsini götürüb İrana keçmiş, Təbrizdə məskunlaşmışdı. Burada onun Molla Nəsrəddinin nəşrini bərpa eləmək istəyinə şah dairələri müsbət cavab vermiş, amma şərt qoymuşdular ki, jurnal farsça çıxsın. Mirzə bunu qəti surətdə rədd eləmişdi və demişdi, mən Molla Nəsrəddini Qafqaz Azərbaycanında 15 il türkçə nəşr eləmişəm. İran Azərbaycanında da xalqın əksəriyyəti türkçə danışır. Farsça yalnız savadlı adamlar bilir. Mənsə jurnalı o təbəqə üçün yox, sadə xalq üçün buraxıram. Necə olur ki, Rus hökumətinin bizə icazə verdiyi bir şeyi siz qadağan eləyirsiniz? Onda rüsxət verin məcmuyəni ermənicə buraxım. Madam bir İranlının belə ermənicə bilmədiyi təqdirdə, Təbrizdə 4 erməni qəzeti nəşr olunur. Mirzə Cəlilin qətiyyətli mövqeyi səmərə vermiş, ona jurnalı ana dilində çıxarmağa icazə vermişdilər. Və bu minvalla Molla Nəsrəddinin tam dəstinə 8 Təbriz nömrəsi əlavə olunmuşdu. İranda qalsaydın, kim bilir indi hansı vəzarətin başındaydın? Cəllə Marif vəzarətində iş təklif eləmişdilər. Mən heç vaxt padişahlıq tərəfdarı olmamışam. Ömrümün az qala 50 ili çar zamanında keçib. Ta mənim bəsimdir. Biz sənlə Molla Nəsrəddini Nikolay Padişahın Rus qəzetində karikaturasını görəndən sonra yaratdıq. Dedi, öz müsəlman padişahlarımızı da məsxərə edək. Xanları, şahları, sultanları, xülasə-i kəlam, mənim tərcihim Cumhuriyyət quruluşudur. Bilirəm, Cəlil, bilirəm. Sənin 17-ci ildə yazdığın Cumhuriyyət adlı məqalə mənim yaxşı yadımdadır. O vaxt o məqalə ələl gəzirdi. Cumhuriyyət elə bir hökumətə deyirlər ki, orada məmləkətin idarəsi cəmaatın öz öhdəsində və ixtiyarındadır. Bəli, bu yazısı ilə Mirzə Cəlil respublikaçılığı öz xalqına ilk təbliğ eləyənlərin siyahısında, özü də siyahının əvvəlində yer alır. O həmin məqalədə Cümhuriyyətin öz təbirincə bir neçə zinət və nümunələrini göstərir ki, bunlardan biri də çap eləmək, yəni mətbuat azadlığıdır. Amma o vaxtlar bizi İrandan geri çağıran Şura hökuməti söz azadlığına sürətlə aralı düşür. Bəli, elədir. Son bir-iki ildə Mirzənin şəxsində tənqidçi müəlliflərə, Molla Nəsrəddinin özünə olan çox sayılı hücumlar, bax elə onu göstərir. Düzdür, mən 21-ci ildə doktor Nərmanovun dəvətini sevinclə qəbul edib Bakıya gəlmişdim. Amma qardaş, biz daha belə danışmamışdıq.
Onlar nə doktora vəfa elədilər, nə də indi mənə aman verirlər. Amma bunu deməsəm də olmaz. İndiyə qədər gördüyüm hökumətlərin ən yaxşısı elə indikidir Faiq yoldaş. Öyləmi? Mirzə o gün oturub hesablayıb ki, hesab kağızını hara qoydu? Hə, burada. Nikolayın vaxtında 11 ilə Molla Nəsrəddinin 318, müvəqqəti hökumət zamanında 8 aya 22 nömrəsi çıxıb. Seyim, Gürcü, Menşevik ya bizim müsavat hökumətinin dövran sürdüyü 2 ildə bir nömrə də çıxmayıb. Şah İranında natamam 4 aya 8 nömrə bıraxılıb. Əcəb riyaziyyatdır. Bəli, mən atam Tacir Məmmədquludan hesab kitab da öyrənmişəm. Ayıq əfəndi, bəli. Kərizli də gördüm. Mirzə mədaxil məxaric işlərini pis bilmir. Həmidə xanımın Qarabağdakı atadan qalma kərizli təsərrüfatını idarə eləmək işində Mirzə Cəlilin çox köməkliyi olmuşdu. Daha yaşımın o vədəsi deyil. Məcmuaya bağlanandan sonra gedim harasa təsərrüfat müdürü ya da mühasib düzəlim. Bilmək olmaz Mirzə. Hadisələr tələsdirmə. Yox, Faiq. Daha yorulmuşam. Xəstəliklər də bir yana. Həm də ki, əgər ürəyin istəyəni yaza bilməyəcəksənsə, adını niyə bədnam edirsən? Ötən il onlardan yazıb istəmişdim ki, Molla Nəsrəddinin 25 yaşının tamamına can mənə möhlət versinlər. Bir ay qalıb. Bu il bir nömrə buraxmışam. İmkan olar, birini də buraxaram. Olmaz, nə eləməli? Yazıb onlardan istəyəcəm ki, təqaüdümü artırsınlar. 180 manatla dolanmaq olmur. Sonra qalan ömrümü bir tövrlə başa vururum. Mirzənin bu xahişi yerinə yetirilməyəcək. Mübariz Allahsızlar cəmiyyətinin orqanı olan Təzə Molla Nəsrəddin, köhnənin oğurluq və saxta nüsxəsi kimi bir şey olacaq. İlin sonuna bir gün qalmış, Bakı Şəhər Elektrik Dəmir Yolları İdarəsi ona Bakı-Sabunçu xəttində pulsuz gedib gəlmək üçün vəsiqə göndərəcək. Amma Mirzə Cəllə bu vəsiqədən istifadə eləmək də nəsib olmayacaq. Beşcə gün sonra, 1932-ci ilin yanvarın 4-də gözünü bu dünyaya əbədi yumacaq. Mən bir ömür öz qələmimlə millətimin gözünü açmağa çalışdım. Elə bilirəm, mən sənlə, əzizim Faiq, indi bu dünyada olan, olmayan məsləkdaşlarımızla, elə sənlə də, əzizim Həmidə, öz işimizi gördük. Amma bu iş bizlə bitməyəcək. Çünki söz dünyada qalan ən böyük yadigardır. Zira mal, mülk tələf olur, gedir, sözsə qalır. Ey mənim bu dünyada 100 il sonra yaşayacaq millətim, əgər nə vaxtsa, hardansa əlinizə Molla Nəsrəddinin cırılmış, saralmış vərəqləri keçsə.
Sürdükçe demo demo.